Azərbaycanın sabiq Daxili İşlər Naziri İskəndər Həmidovun səhhətində problem yaranıb. Oğlu Məcid Məcidzadə deyir ki, bir neçə gündür ki, İskəndər bəyin sinə nahiyəsində ağrılar vardı. Bugün isə ağrıları kəskinləşdiyinə görə xəstəxanaya yerləşdirilib. Ehtimal var ki, İskəndər Həmidovun ürəyinə stent qoyulacaq. Qeyd edək ki, ürəyində yaranan problemə görə İskəndər Həmidov Tibb Universitetinin tədris cərrahiyyə korpusuna yerləşdirilib. Valla bir qədər ürəyində indi tam dəqiq müəyyən eləmək olmur. Yəni, onun gərək ancaq o anzu deyirlər. Orada aparıb analizdən tam müəyyən eləmək olar ki, böyük ehtimalla ürəklə bağlı problemdir. Amma tam indi biz bilmirik nə dərəcədədir, nə vəziyyətdədir, nə səviyyədədir. Onu heç kəs deyə bilməz. Gərək onu ancaq sabah-sabah analiz verəndən sonra tam deyək, həkimlər söyləsin. Bugün nə oldu, nə baş verdi ki, gətirdiniz bura? Yox, bugün baş verməmişdi. Bir iki gün bundan qabaq baş vermişdi. Biraz sinəsində dedi, yanır elə bir sinəm. Şey, biraz azaldı. Biz istəyirdik dünən gətirmək. Dəndi həkimlə özü danışdı. Nədirsə dedi ki, bir suyun gəlsin. Bir suyun gətirdi. Yazmadı. Hal-hazırda vəziyyəti necə? Hal-hazırda qeyri-stabil deyək də. Həkimələri qeyri-stabil deyir. Yəni ki, yəni çox danışmaq olmaz, çox hərəkət eləmək olmaz. Ürəyində indi biraz damarda genişlənmə var deyirlər. Bilmirəm, mən həkim deyiləm deyə bilmərəm. Onu ancaq gərək anjudan sorum sabah 100% həkim söyləsin ki, mən də deyim.